7 yaşlı İrfanın bir gözü yoxdur. Digəri isə tutulmaq təhlükəsi ilə üzləşib. İrfan Mustafayev dünyaya göz açarkən beynində qan sızması yaranıb. Həkimlərin diaqnozuna görə o serebral iflic olub. Bu xəstəlik birbaşa beyinlə bağlı olduğuna görə uşağın hərəkətlərində də problem var. Bununla bağlı müalicə olunub, lakin 7 aylıq olarkən İrfanın gözləri çəpləşməyə başlayıb. Uşaq xəstə olduğu üçün atası da onları atıb. Bundan sonra ana oğlunu da götürərək atasının evinə qayıdıb. Sonradan uşağın sağ gözündə də problemlər yaranıb. Həkimlər ona gözün atrofiyası, yəni göz damarlarının quruması diaqnozunu qoyublar. İndi onun həmin gözü hər ay müayinə olunmalı və müvafiq müalicələr aparılmalıdır. Həkimlərin rəyinə görə müalicələri mütəmadi olaraq davam etdirə bilsələr, İlfanın yeriməsi də tam düzələcək. Suraxanı rayonu Əmircan qəsəbəsi, Xanlar Ələkbərov küçəsində yaşayan ailənin körpəni müalicə etdirməyə maddi imkanı çatmır.